Misal üçün deyir ki, ekspertin deyir ki, oturmuşuq çayxanada çay içirdik, nəsə pay içini. Bu şey oldu sözdə hamının ağzı. Çünki hamı çayxanada oturur çay içir. Amma bu bəsit tekst deyil də sənə görə, hə? Yox, burası mən ekspert, sən ekspertin heç bir təkinə bəsit deyə bilərsiniz. Biz o boyda böyüməmişik ki, yox, ekspert onu deyək bura. Mən çox böyüyəm ona görə. Söhbət ondan getmir. Yox, sən deyirsən ki, ədəbiyyat baxımından bura. Oturmuşduq çayxanada çay içirdik, pay içini. Orada Türkün konsepsiyası var. Mən bu cümləni deyirsən, bu cümləni misal çəkdim. Yox, bu cümlə prosta oradan kontekstdən çıxarılmış cümlədir. Sən bəyənmirsən, belə şəhərliyəm şeydir, tvorçustasını. Şəhərliyənin tvorçustasını. Yəni belə şişirdirməyinə... Sən eksperti bəyənmirsən? Qətiyyən. Yəni ki, o imində səndə də o piçinalardır. Məsələn, deyirsən, və bir də sənin üçün o şey deyil də, ya şedevrayna trek sayılmır da. Və bizdə Nipomino'da da... Hep sənin də yamzadı var idi, yadındadır. Hep səninlə idi. Və bir də olsam əlbət mənə Ay, yox, dillərdən, mən eşitmişdim ki- dillərdən... Bro, come on, sən eksperti bəyənmirsən? Yox, Niyə? Şəxsi söylür, bəyənməyə Qardaşım, pastel bəyənirəm, eksperti bəyənmirəm. Yox, prosta mənim maraqlıdır, niyə? Xoşuma gəlmir də.